İnsanların, xüsusən də gənclərin qarşılaşdığı belə bir vəziyyət olur. Bir qadın və ya kişi gördüyü birindən təsirlənir və ona aşiq olduğunu düşünür. Bu 100% mənim axtardığım adamdır. Qəlbimə çox yatdı deyir. Nəticədə o yalnız həmin insan haqqında düşünür və onu itirmək istəmir. Bu halı yaşayan insanlar sevdiyi adamın pis vərdişlərini görsə belə onu sevdiyi üçün geri addım ata bilmir. Ancaq bu vəziyyətdə olan insanların diqqət etməsi lazım olan önəmli nöqtələr var. İlk öncə bu bilinməlidir ki, sizi heyran edən hər kəs həqiqətən sizin axtardığınız o ideal insan deyil. Bəli, o universitetdə, işdə və ya başqa yerlərdə yaxşı ola bilər. Amma siz onun evini ziyarət etsəniz, onun necə yaşadığını görsəniz, ailəsi ilə tanış olsanız, bəlkə də gördüklərinizdən qorxub uzaqlaşarsınız. Yəni, bir insan haqqında beyninizdə qurduğunuz bütün düşüncələr səhv ola bilər. Təbii ki, hamı pisdir deyə bir qayda da yoxdur. Ancaq cəmiyyət bu cür formalaşır. Misal üçün, eyni evdə qaldığınız adamlar belə bəzən sizə, səninlə yaşamaq mümkün deyil, necə çətin adamsan, səninlə ailə quran adam bədbəxt olar deyə bilirlər. Odur ki, ilk görünüşdən nəticə çıxarmaqla bir insanla ailə qurmaq sizi daha sonra peşmanlığa apara bilər. Yaxud bəzən gənclər ortaq bir yer seçib orada görüşürlər və hər ikisini maraqlandıran hər şey o vaxt üçün seçilmiş mövzuya uyğun olur. Yəni, hər şey bu iki şəxs üçün möhtəşəm görsənir, qəlblərində maşallah deyib dururlar. Amma bir dəqiqə, axı sən heç onun əsl üzünü görməmsən, yaxud səhər yuxudan oyanarkən onun makyajsız halını görməmsən. Sonra onu təmizlənərkən və ya digər işlərini görərkən necə olduğunu bilmirsən. Buna görə də ilkin mərhələdə öz qəlbinizi və düşüncələrinizi qarşınızdakına bəxş etməyin. O vaxta qədər ki, bir neçə suala cavab almışsınız. Onlardan biri, sevginin Allahın razılığı altında saxlanılmasına ehtiyacın olmasıdır. Sonrakı mərhələdə yaxınlarınızı bura daxil edə bilərsiniz. Və artıq bundan sonra gələn üçüncü mərhələdə siz bu münasibəti daha bir neçə addım önə aparmaq barədə düşünə bilərsiniz. Daha sonra diqqət etməli olduğumuz daha bir önəmli nöqtə var. Şeytan. Bunu bilin ki, o haram olanları gözəlləşdirməkdə mahir ustadır. Bunu unutmamalısınız. Onun halal yem taktikası vardır. Fərz edin ki, balıq tutmağa getmisiniz. Balıq tuta bilmək üçün isə gətirdiyiniz ən yaxşı yemi islətməlisiniz. Ən yaxşı yemi tilova keçirib dənizə atırsınız və bunu görən balıq da yemə yaxınlaşır, biraz baxır və yemi tutur. Sizin isə burada bir məqsədiniz var, tutmaq. Eyni ilə şeytan da bu üsuldan istifadə edir. O qarşınızdakı şeyləri gözəl bir yemək kimi göstərir. Siz bir dəfə dişləsəz, sizi yaxalamış olur. Balığı tutduqdan sonra yavaş-yavaş çəkirlər və bir anda sudan çıxarırlar. Sudan çıxartdıqdan sonra isə nə olur? Həyatın bitdi. Bu bizim də başımıza gəlir. Haramın başladığı nöqtə eyni ilə bu cürdür. Birini görürsən, başqa biri də onu sənə tərifləyir. Maşallah hicablıdır, xeyirli işlər görür, daim məscidə gedir, namazlarını vaxtında qılır və s. Daha sonra bir-birinizə nömrələrinizi verirsiniz və ya başqa cür əlaqə qurmağa başlayırsınız. Şeytan isə bundan mükəmməl şəkildə istifadə etməyə başlayır. İlk öncə oğlanı və ya qızı sübh namazı üçün səhər saat 5-də oyadır. Sonra oğlan qarşı tərəfə mesaj göndərərək qızı sübh namazına oyadır. Və inanın ki, şeytanın elə taktikaları var ki, bu mesajlaşma sonradan həqiqətən oyandığını göstərmək üçün video ilə danışmağa belə keçə bilir. Bəli, siz bu yolla savab iş görmüş olduğunuzu zənn edirsiniz. Bir-birinizi namazlara qaldırırsınız. Daha sonra biri digərinə sən filan pis vərdişlərini tərk etməlisən deyir. Sonra qarşı tərəf də ona tövsiyələrini verməyə başlayır. Beləcə onlar özlərini dini cəhətdən inkişaf etdirdikləri düşüncəsində olurlar. Onların gözündə bu nöqtəyə qədər yaxşı getdikləri görünür. Amma belə halda bu gənclər yaxınlarını görüşdürmədikdən əvvəl bir-birlərinə qəlblərini vermiş olurlar. Çünki bu insan məni Allaha yaxınlaşdırır deyə düşünürlər. Və sonra sən balığın etdiyi şəkildə yemi udursan. Beləcə həyatın getdi. Şeytan səni yuxarı, aşağı çəkdikdən sonra sudan çıxarır. Çünki bu cür başladıqdan sonra zinaya belə batan onlarla gənc var. Günahlara batdıqdan sonra isə Allah günahları bağışlayandır. Bunu bir də etməyəcəm. Təhəccüdlər qılaq, tövbə edək deyərsiz. Göründüyü kimi bu cür münasibətlər bir tərəfdən yaxşı işlər görmək üçün olan şeymiş kimi görsənir. Müsəlman kimi inkişaf etdiyinizi düşünürsünüz, amma siz qəlbinizi şeytanın planına uyğun şəkildə başqa birinə vermiş olursunuz. Buna görə də Allah bizə bu cür münasibətlərdə üçüncü tərəfin köməyinin önəmli olduğunu bildirir. İnsanların məqsədli və ya istəmədən sui istifadəsindən əmin olun. Çünki bəzən bu istəmədən də baş verir. Misal üçün sizin biri ilə normal münasibətiniz var. Onun yaxşı olduğuna inanırsınız. O sizə bir işdə və ya məktəbdə yardım edib. Vaxt keçdikcə sizin hissləriniz qüvvətlənir.
və belə anlarda diqqətli olmalısınız. Çünki çox vaxt belə insanlar mən hisslərimə nəzarət edə bilmirəm deyir. Halbuki əvvəl belə deyildi. Əslində bu sizin buna icazə verməyinizlə başlayır və sizi hisslərinizin qulu edir. Ona görə də bilməliyik ki, əvvəlki misaldakı kimi bəzən şeytan bizi tələyə salır. Bu səbəbdən də çox diqqətli olmağımız lazımdır. Bir-birinizi daha yaxşı müsəlman etməyə çalışdığınızı sanaraq, bu hisslərin İslamın qoyduğu qırmızı xətti keçməsinə icazə verməyin. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.